Salam dəyərli YouTube izləcilərimiz. Xoş gördük. Hər birinizi Binə qəsəbəsindən salamlayıram sizləri. Sizlər üçün Binə qəsəbəsində kaosu da elən ərazidə, paniklərə yaxın yerdə 3 sotun içində tikilmiş özünəməxsus, gözəl bir həyət evin təqdimatını hazırlayacam. Buyurun gəlin sizlər də çox görün. Bakır olaraq evin həyətinə 3 sotun içində yerləşən. Çəkmişdi. Həyəti tamir, döşəmə bu hissədə isə bağçısı nəzərdə tutulmuş. Yer var, görürsüz. Bütün meyvə ağacları var həyətində. Səliqəli təmirli divarların hər biri şqa qurulub. Evin dörd ətrafı, sağ, sol, arxa ar ətraflarına da öz həyətindən dönmək olur. Burda 300 tonluq su baseni tikilib, hazır vəziyyətdədir. Gördüyünüz kimi təmirli bir evdir. İrəliyən dəqiqələrdə keçib evin içilə də sizləri yaxından tanış edəcəm. Operator qardaşımız bir daha ətraflı evi həyətini sizlər üçün çəksin. salğalət edilir. Keyfiyyətli özünə məxsus bir dişlidir. İsti yay fəslində burada oturub sayçmaya nə edəsiz? Dəyər-dəyər izləyicilərimiz, evin hərsinə bu obyektdə iş və həqiqətən də sanitar qovşaqları operator qardaşımız səhsəsi üçün sanitar qovşaqlar var. Ayıq təchizatlamı da var. Yerdə nəzarətdə tutulub evdə komisiya işdə vəziyyətdə bütün təzəllər hamısı rəşətkələndi. Keçək sizlərdən çox görmədən, baxdığınız çox almadan evin içini də təqdim edəyə dəyərli izləyicilərimiz, inşallah özünüz gəlmişdən Hoş değerli izleyicilerimiz. Ev koridor sistemli üst otak mertler. den yani ibaretli. Geniş bir koridoru var evin. Görürsünüz. Operatör kardeşimiz buyursun. Girişler koridor hisseden. Demeli e, patologda figurlar yığılıbdır. Koridor hem enli hem hündürlüğü var. Bu hissede yerleşir evin mertbəti. Yani, Mertbət mebeli var. Kıymetə daxildir. kombi mətbəx mebeli bunlar hamısı kondisioner qalaza və vent sində qaz su kiçləy vəziyyətdədir. Pəncərəsi bu hissədə. Öş həyatına baxır, təşkil olunubdur. Təmirli və keyfiyyətli həyat evi. Axtaranlar qiymət münasib qiymətə deyilir. Ekranda əlaqə nömrələrimiz olacaq. Belə indi isə uşaq otağı ilə tanış olaq. Bu hissədə isə evin uşaq otağı yerləşir. Abod işləri görünübdir. Patologunda fiqurlar var. Əlbaşlarını yəni, götür, köç yaşa təmirli və sərgəli bir həyətidir. Pəncərəsindən üst həyətinə baxır hər bir tərəfdən. Kəsivindikdə isə sizi qonaq otağında da tanışdıracağam. Burada geniş bir qonaq otağı göstərir bizə. Evin geniş bir qonaq otağı var. Bu hissənin həmsinə mənzərə həyətinə baxır, avo işləri görülüb, patoloqdan fiqur yığılıb. Usta evidir, təmiz, keyfiyyətli, sərgəli bir evdir. Dəyərləndirəcəyiz. Qiymət isə ən vacibi qiymət, münasib qiymətə deyilir. İnşallah gəldikdə qiymətində də sahibi ilə danışıb razılığa gələcəksiniz. İndi isə keçib digər otaqlarla tanış edəcəm sizləri. Buyurun gəldiniz dəyərləndirməyimiz. Evin digər geniş otağı yerləşir bu hissədə. Burada da təkcə öz həyatına baxır. Geniş bir otağı var. Qarona üstü 5-14 dəyərindən daha da səpə olaş. İnşallah gəldikdə özünüz də qiymət verəcəyiniz bir həyət evidir. Əsas yoldan məsafəsi 2 kilometr, 2 kilometr qarın məsafələdir. Asfalt yolu var, ətrafı tamamilə yaşayışdır. Məktəblər həmsin, 3 məktəb qarda ərazidə. Gəldikdə qiymətində sahibi ilə danışıb razılaşa biləcəksiniz. Salam özünüzə yaxşı baxın. Gələn bir dəfə görək qardaşca öşəndiniz.